İsmayıllı Qəbələk yolunun 27-ci kilometrliyində Topçu kəndə ərazisində iki nəfərin yaralanması ilə nəticələnən yol qəzası baş verib. Qəbələ rayon sakini Yusifli Zamin Səmədoğlu idarə etdiyi VAZ 2115 markalı minik avtomobili ilə hərəkətdə olarkən qəflətən idarə etməni itirib. Nəticədə qarşı tərəfdən gələn Şəki şəhər sakini Əhmədov Hafiz Əhmədağa oğlunun idarə etdiyi Mercedes markalı minik avtomobili ilə toqquşub. Zərbə nəticəsində hər iki avtomobil yol kənarındakı yarğana düşüb və avtomobillərə ciddi ziyan dəyib. Xoşbəxtlikdən hər iki sürücü yüngül xəsarət alıb. Avtomobildə olan bir sərnişin, Giyasov Nurlan Əmiroğlu isə xəsarətsiz ötüşüb. Faktla bağlı araşdırma aparılır. Xəstələrlə ətraflı müayinə olunmuşdur. Xəstədə elə bir ciddi narahatçılıq olmadığından ilk tibbi yardım göstərildikdən sonrasına ambulatoriya müalicəyə buraxılmışdır.